eşittim dostlardan beni sormusan. Bir mesaj yazmağa üzün gelmeyip, özce biriyle aile kurmusan. Bir defa olsa da üzün gülmeyip. Düzdür, gedəndə mən ürəksiz getdim. Mən öz həyatımı qurban elədim. Getdim ər evinə köməksiz getdim. Ya da ürəyimə mehman elədim. Eşitdim yamanca peşman olmuşsan. Məni tərk etdiyin o gündən bəri özcə qollarında tənha qalmışsan. Unuda bilmirsən mənli günləri. Bəs necə unudum, niyə dərd çəkim? Sənli günlərimə həsrət.